Tədris ilinin başlanmasına sayılı günlər qalır. Bir neçə gündür ki, paytaxt yollarında ciddi sıxlıq müşahidə edilir. Bu isə alternativ tədbirlərlə yanaşı marşrut avtobuslarının da sayı məsələsini gündəmə gətirir. Paytaxt yollarında tıxacların yaranmasına səbəb olan amillərdən biri də yararsız avtobusların marşrut xəttinə buraxılmasıdır. Yarı yolda qalmaq istəməyən sərnişinin üst tutduğu ünvan. Sürücü isə bu vəziyyətdə nə edə bilərəm? Avtobus xarabdır demək olur. Bundan başqa, sərnişin sıxlığının olmasına baxmayaraq, hələ də qrafikdə dəyişiklik etməyən marşrut xətləri var. Neçə dəqiqə qrafikdən işləyirsiniz? 15 dəqiqə. Niyə belə avtobusun sayı azdır? Təmirdədirlər. Neçə dəqiqə qrafikdən işləyirsiniz? 14. Bəs gec deyil, 14 dəqiqə qrafik. Maşın azdır. Neçə dənə avtobus var? 8. Avtobusların gec gəlməsindən narazı olan sərnişinlər isə problemin həllini tələb eləyirlər. 20 dəqiqənə, yarım saatinə elə öz gözləyirsən. Hansı nömrəli marşrutdur? 214. Gec-gec gəlir? Gec-gec gəlir. Cəmaət əziyyət çəkir, yaşlı var, uşaq var. Artıqlar əlbəttə yaxşı olar. Cəmaət rahat gedər gələr. Basa-bas olur avtobuslar. Sərnişinlərin haqlı iradə ilə razılaşan daşıyıcı şirkətlərin nümayəndələri deyir ki, əslində tıxacları nəzərə alaraq qrafiki nəzarətdə saxlamaq mümkündür. Belə ki, 41 və 45 saylı marşrut avtobusa cavabdeh sahibkar deyir ki, sərnişin artımı nəzərə alınaraq xəttə əlavə avtobuslar buraxılıb. 41 nömrəli avtobuslarımız yay sezonuna bağlı işləyibdir 11, 12, 13. Hal-hazırda 41 nömrəli xəttə avtobusun sayı 14-də çatdırılıb. Avtobusumuz Qaraş şəhərindən mövcuddur. Əgər pik saatında sıxlıq müşahidə olunarsa, dərhal avtobuslarımız xəttə buraxılacaqdır. 45 saylı avtobus neçə dəqiqə qrafikdən işləyir? 4 dəqiqədən bir işləyir. Əgər sıxlıq yaranarsa, əlavə avtobuslar var, xəttə buraxılır. Bir nəqədi sentral yer gedir. Neçə dəqiqədən bir işləyir qrafikdən? 4 dəqiqədən bir işləyirik. Əlbəttə razıyıq. Yerüstü Nəqliyyat Agentliyindən bildirildi ki, sərnişinlərə yüksək səviyyədə xidmət göstərmək üçün daşıyıcı şirkətləri tapşırılıb ki, sərnişin sıxlığını nəzərə alaraq xəttə əlavə avtobuslar buraxılsın və qrafikdə dəyişiklik edilsin. Tapşırığa əməl etməyən daşıyıcı şirkətlər barəsində tədbir görüləcək. Elşad Bayramoğlu, Sənan Kərimli, Məhəmməd Hacızadə, ATV Xəbər.